Səndən doymaq olarmı? Həyat, sən nə şirinsən. Ancaq hamının deyil, sən həyatın qədrini yalnız bilənlərinsən. Özünü bu dünyada heç kəs qonaq sanmamış. Ancaq ömrün özü də bərabər paylanmamış. Ömür paylanan zaman görün kimə nə düşdü. 300 il boz qarğaya, 10 il şahinə düşdü. Həyat, sən nə şirinsən. Kim səndən doydu getdi? Gedənlər bu dünyada qəlbini qoydu getdi. Dünən qoca bir qarı, dilində ahuzarı, bu dünyanın əlindən gəlmişəm zara dedi. Ölmürəm ki bir dəfə canım qurtara dedi. Ürəkdənmi söylədi o bu sözü görəsən? Xeyr, inanmıram mən. O yana yana dedi. Dili söyləsə də ürəyində o dərhal lənət şeytana dedi. Həyat sevincin qədər əzabın da şirindir. Səni mənalandıran o keşməkeşlərindir. 200 il yaşadı ləzzət içində Loğman. Yenə möhlət istədi ölərkən Allahından. Yatırdı Göyçəməndə, çatdı ona Əzrail. Söylədi, 200 il ömür sənə bəs deyil. Mən canını almağa gəlmişəm, nə sözüm var? Loğman dedi, sözüm yox. Aldığımı gəl apar. Ancaq mənə macal ver bir canlıq əcəldən. Gəl canımı burada yox, o çəmənlikdə al sən. Əzrail razılaşdı. Ayağa qalxdı Loğman. Yeridi. Daş asıldı ancaq ayaqlarından, asta-asta yeriyib çatdı dediyi yerə. Loğman baxdı göylərə, Loğman baxdı yerlərə. Bu son baxışı ilə üstündə 200 il yaşadığı cahanla vidalaşdı elə bil. Özü vidalaşdısa, gözü qaldı cahanla. O düşündü bu anda. Nə görmüşəm dünyada bu dünyaya gələndən. Ah, elə bilirəm ki, dünən doğulmuşam mən. Ömrümü verdim bada. Nə görmüşəm dünyada? Loğmanın gözü bu an bir gülə dəydi, durdu. Ürəyini quş kimi həmin gülə uçurdu. Ah, onu kim üzəcək? Bircə biləydim dedi. O gülü də eləyib, sonra öləydim dedi. Ancaq nə fayda? Yetişmiş artıq əcəl. Loğman dedi. Hazıram. Al canımı indi sən. Əzrail dedi. Ancaq agah elə məni sən. Ölüm üçün nə fərqi bu çəmən ya o çəmən? Nə üçün məni qoymadın orada alım canını? Loğman dedi. Həyatın şirin olur hər anı. Oradan bura gəlincə biraz ömür qazandım. Onu da bu dünyadan özümə fayda sandım. Qoca öldü. Dedilər, yaranan bir gün ölər. Nəvələri çəməndən həmin gülü üzdülər. Loğmanın qəbri üstə qoydular, titrədi gül. Gülün ətri ilə doldu bütün çayır, bütün çöl. O ətri ilə saxladı yolçuları yolundan. Torpağın altındasa bunu duymadı Loğman. Həyat, həyat sən nə şirinsən, kim səndən doydu getdi? Gedənlər öz qəlbini dünyada qoydu getdi. Səndən doymaq olarmı? Çoxun, azın da şirin. Həyat qışın da şirin, həyat yazın da şirin. Cürbəcür yazılar var ömrün varaqlarında. Həyatımın qayğısız fərəhli anlarında qədrini bilməmişəm. Hələ nə var ki, ömrüm qabaqdadır demişəm. 30-dan adlayınca gündə 30 min kərə başımı yellədirəm hədər keçən illərə. Səndən doymaq olarmı, həyat? Sən nə şirinsən. Ancaq hamının deyil. Sən həyatın qədrini yalnız bilənlərinsən.